Salam əziz vətəndaşlar, dəyərli dostlar, hörmətli xanım və bəylər, xoş gördük, axşamınız xeyir olsun. Bugün 30 sentyabr, sentyabrın sonuncu günüdür, 2024-cü il. 147.043 kişi ilə yolumuza davam edirik. Bizə yeni qoşulanlara xoş gəldin deyirəm və bizə göstərdiyiniz etimada görə təşəkkür edirəm. Hal-hazırda bizi TikTok-da olan iki kanalımızdan da izləyən dostlarımız var. Onları da buradan xüsusi salamlayıram. Birində 156 nəfər artıq bizi canlı olaraq izləyir. Birində hələ 6-7 nəfərdir yavaş-yavaş. İnşallah artar. Qardaşlar, bugünkü verilişimiz marafonla bağlıdır. Sizin maddi yardımınızla bağlıdır. Verişimizin adından gördüyünüz kimi, sizin Azərfridimə ehtiyacı olduğunuz kimi, Azərfridimin də sizə ehtiyacı var. 147.042 kişidən ibarət olan bir böyük ailənin görə bu günləri ailə üzvlüyü haqlarını ödəyənlər varmı, yoxmu, yaddan çıxaran varmı, yardımın səviyyəsi bugün necə olacaq? Bugün bütün günü həsrəyəcəyib bir-iki saatı məhz buna. Ona görə də xahiş edirəm sizdən. Hesab növrlərimizi görürsünüz. Nələr alın ki, efiri normal qaydada aparmaq üçün, ərsə gətirmək üçün bu efirdə məndən başqa sizin görmədiyiniz adamlar da var. Onlar bizim bu efiri idarə edirlər. Ümumi bu proqram təminatı ilə məşğuldurlar. Problemlər olan da onlardan qaldırmağa çalışırlar. Və ya kompüter hissələrinin alınması üçün bizim maddi dəstəyinizə ehtiyacımız var. Və yaxud da kimlərsə müxtəlif ölkələrdə otura-otura bizim bu verilişlərin 2 saatı bəzən 3 saat davam edir. Adamlar bilirsiniz, bunlara baxmağa belə uzun müddətli verilişlərə baxmağa həvəsləri olmur. Lazım olan yerləri kəsib diqqətə çatdırmaq üçün gecə gündüz çalışan insanlar var. Ki, onlara da biz əmək haqqı ödəməliyik dostlar və ödəyirik. Ona görə də xahiş edirəm, hamı nəzərə alsın. Digər tərəfdən, nəzərə alaraq ki, bizim qarşımızda duran bir televiziya olaraq, bir ailə olaraq əsas məqsəd Azərbaycandakı indiki rejimi dəyişdirməkdir, vəziyyəti dəyişdirməkdir. Xalqımızı təşkilatlandırmaqdır, istiqamətləndirməkdir, idarə eləməkdir. Buna görə də kifayət qədər maddiyyata ehtiyacımız var. Biz adamlara əmək haqqı verməliyik, onlara iş buyurmalıyıq. Amma adama əmək haqqı verməyəndə onu iş buyurmaq da olmur. Ona görə də zəhmət çəkin. Kim evində rahatca oturubsa, 5 manat pul qazanırsa, odan 1 manat, 2 manat sizin ailə büdcənizə elə böyük bir təsir eləməz. Yardım edin ki, biz bu işləri təşkil edə bilək, qardaşlar. Ekranda görürsünüz, bu baba burada görürsünüz. Deməli, məndən sağdadır. Siz də bilməm necə görsənir, məndən sağda görsənir ekranda. Deməli, telefonun o foto rejimi vurursa, tutursuz. Bu QR kortu ilə nə deyirlər buna? Test tapmaq üçün orada aşağıda baraca bir dengli bir kvadrat əmələ gəlir. Onun da üstünə varacaqsınız. Yardımın yolları ilə, üsulları ilə bağlı sizə dəqiq məlumat veriləcək ki, hansı qaydada yardım edə bilərsiniz. Lütfən nəzərə alın. Nəzərə alın ki, Azərfridim kanalı heç bir mafiya qrupundan, heç bir dövlətdən, xarici təşkilatlardan yardım almır. Qrant da almayıb bu günə qədər bir qəfid olsun. Yalnız sizin göstərdiyiniz maddi yardımlar hesabına biz davam edə bilirik. Bir ailə olaraq qarşılıqlı öhdəliklərimizi başa düşməliyik.